6 ay ərzində Respublikada 926 baş eri buynuzlu və 605 baş xırda buynuzlu heyvanlarda brusilyoz xəstəliyi aşkarlanıb. Xəstə heyvanlar 15 gün ərzində təsərrüfatdan çıxarılıb və zərərsizləşdirilib. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinə verilən məlumata görə brusilyoz xəstəliyi Respublikanın hər bir rayonunda müşahidə olunur. Bu ilin 6 ay ərzində 862.632 baş iri buynuzlu, 137.556 baş qoyun və 127.004 baş qoçdan qan nümunələri götürülüb. Eyni zamanda 1 milyon 500 min başa yaxın xırda buynuzlu heyvandan heyvan peyvənd olunub. Bu vaksinlə heyvanlar immuniteti 4 il saxlaya bilir. 6-7 il əvvəl Respublikada 700-800 nəfər bu xəstəliyə yoluxurdusa, 3-4 ildir ki, 200-220 nəfər brusilyoza yoluxur. İnsanlar brusilyoza əsasən çiğ süd və pendirdən yoluxur. Baytar həkimlər vətəndaşları diqqətli olmağa çağırır. Xəstəlik heyvanlardan insanlara, insanlardan da heyvanlara keçə bilir. Ən çox insanlar üçün qorxulu olan qoyunların brusilyoz xəstəliyinin törədicisi Brucella melitensisdir. Ona görə də əhali əsasən xüsusi olaraq fikir verməlidir alanda məhsulları. Ən çox da pendirlə keçir. Çünki pendir ki, o tam termiki zərərsizləşdirilmədiyi üçün ondan keçmə ehtimalı daha çoxdur. Ona görə də birinci növbədə əhali pendir alanda fikir verməlidirlər onun duzlu olmasına.